Hər vaxtınız xeyir kanalımın için izleyicilere. Hazırda biz Gəncə Ağır Cinayetler Məhkəməsindeyik. Bugün Nərmin Quliyevanı öldürməkdə təqsirli bilinən İlkin Süleymanov məhkəmə prosesi baş tutub və məhkəmə prosesində əsasən istintaq materialları incələnibdir və müəyyən məsələlərə yenidən baxılıbdır və daha ətraflı biz məlumat əldə etmək üçün hazırda hüquq müdafiəsi rezidə vəkillərə yaxınlaşacağıq. Yəqin ki, mənim gözləntimin elə bir əhəmiyyəti olmalıdır. Ölkədəki məhkəmələrin vəziyyəti namımız yaxşı bilirik. Hər halda ümid axırıncı ölür, ümidlə yaşıyoruz. Xüsusilə də bu məsələdə, bu məsələ başqalarından nə ilə fərqlənir? Əvvəldən ki, bu məhkəmə prosesini izləyirik. Hələ ki, burada yeganə bir dəlil kimi burada göstərilir ancaq İlkin Süleymanovun ilkin istintaq vaxtı verdiyi ifadə, işgəncə altında özünün öz əleyhinə verdiyi ifadə və hətta bu gün də eşitdiniz. Hətta o ifadə özü də iş tərzdədir. Yəni 2020-ci il yanvar ayının 9-unda o bir ifadə verir. Bundan bir neçə gün sonra, yadımda dur, ayın 12-sində deyəsən, ya ayın 13-sində başqa bir ifadə verir. Hətta hələ bu ilki istintaq dövründə. Amma sonraki dövrlərdə o bu ifadənin də işgəncələr altında verildiyini bildirib. Bundan başqa bir dənə də olsun bir sübut, dəlil yoxdur. Yəni evə baxış, cinayət yerinə baxış, aparılan əməliyyat tədbirləri, heç olmasa bir hansısa bir dolayısı da olsa nəsə bir ortaya çıxarıla bilərdi də. Amma əksinə o güya dəlil kimi istifadə olunan, məsələn, sizin yadınıza salıram, o üstündə qan ləkələri olan daş məsələləri, orada qan qruplarının uyğun gəlməməsi, güya daşla yetirilən xəsarətin, halbuki başqa aypara şəklində olan hansısa bir alətlə yetirilməsin. Bunlar əksinə məhz ilkinin bu cinayətə etmədiyini sübut edir. Düzdür, indi hüquq müdafiə nöqtəyi nəzərindən, hüquq müdafiəsinin etikası nöqtəyi nəzərindən mən müdaxilə eləmək istəmirəm. Ancaq kör-kör gördürdü də, hələ ki gözümüzün qabağında olanlar bulardı. Ki bir dəlil, bir sübut, hətta biz bu işə qərəzli yanaşsaydıq da, aydın məsələdə ki, biz bir tərəf neytralıq bu məsələdə. Amma hətta qərəzli yanaşsaydıq da, burada biz bir dəlil tapa bilməzdik. Kəsən mən görmürəm və mən təşkilatımdan bir başqaları da iştirak edib burada, siz də jurnalistlər də həmişə iştirak eləmişsiniz. Yəni, bircə dəlil olsaydı, mən deyərdim ki, hansısa bir şübhələr var. Və mən açığı biraz da qəribə gəlir mənə ki, məhkəmə niyə indiyəcən davam edir? Nə axtarırlar, daha nə olmalıdır? Təşəkkür edirəm. Buyurun. Sağ olun, hoş gördünüz sizi. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Bugünkü məhkəmə ilə bağlı o baş verdi ki, gördüyünüz kimi, yəni sənədlərin elanı mərhələsindədir məhkəmə prosesi. Yəni, ibtidai istintaq zamanı toplanmış sənədlər, materiallar tədqiq olmağa başladı və bildiyimiz qədərincə, yəni üçüncü cilid artıq tədqiq olunub qurtarılıb. Yəni, tədqiq olunan materiallar içərisində də diqqət cəlb edən bir neçə məqamlar var idi. Yəqin ki, siz özünüz də ona diqqət edirdiniz məhkəmə prosesində. Məsələn, birinci, İlkin Süleymanovun ilkin, yəni ayın 8-də, yanvar ayın 8-də 2019-cu ildə verdiyi ifadəsidir ki, həmən ifadədə ümumiyyətlə İlkin Süleymanov cinayətin törətməsi barəsində heç bir fikir bildirmir. Və İlkin Süleymanov gördüyünüz kimi ifadəsində də qeyd etmişdi ki, mən ümumiyyətlə Nərmin Quliyevanın itməsini 22-sində bacım İlhamədən eşitmişəm. Bir də ki, qeyd elədi ki, deməli, İlkin Süleymanov qeyd elədi ki, ayın 6-sında həmən günü Gəncə şəhərində 10 nəfər belə görək ki, yerli kənd sakinləri ilə birlikdə yas yerində olub. Yəni, haradasa 3 radələrində, yəni 15.00 radələrində öz evlərinə gəlib. Yəni, ancaq bildiyiniz kimi,
sonraki proseslərdə artıq indi izləyəcək. Orada artıq ifadənin sonraki dönəmdə dəyişməsi başlayır ki, bu da bizi də maraqlandırır ki, yəni ilkin vaxtlarda İlkin Süleymanov nəyə görə bu ifadəni verir və sonradan İlkin Süleymanov ifadəni dəyişdirir. Digər bir məqam isə ondan ibarət idi ki, bilirsiniz ki, 8 yanvarda deməli İlkin Süleymanovun yaşadığı evə və onun həyətiyanı sahəsinə baxış keçirilir və siz də o protokolla yəqin ki, tanış oldunuz və həmin protokol elan olundu və tədqiq olundu və ondan da görünür ki, İlkin Süleymanovun yaşadığı evdə hər hansı bir cinayət üçün əhəmiyyət kəsb edilən əşya və predmet aşkar edilib götürülməmişdir. Ancaq indi sonrakı dönəmdə görəcəksiniz ki, artıq 9-undan 10-una keçən gecə artıq başqa deməli, proseslər baş verməyə başlamışdır. Hələ ki, 8-9-unun əsərləri təhdib olunurdu. 2-ci, 3-cü cil. Bəli, 1-2-3. 1-2-3. Zəbi bəy, bir də üzr istəyirəm, bir məsələni də diqqətinizə çatdırım ki, siz meydə baxış protokolunu yəqin ki, tədqiq olunanda fikir verdiniz. Ümumiyyətcə, oradakı meydin üzərində olan paltarlarla bağlı məsələni yəni diqqətinizə çatdırım ki, siz fikir veririz, orada cins şalvar yox idi. Yalnız kalkotkanın görünməsi vardı və biz də bilirik ki, kalkotka əsasən alt geyimidir. Cins şalvar onun üzərində olmalıdır da. Yəni, bu da onu göstərir ki, orada cins şalvar yoxdur. Sonrakı prosesində də cins şalvarın olması ilə rastlaşacaqsınız. Bəs məhkəmə niyə hazırda keçən ay və indiki avqustlarına qədər təxirə düşdü? Məhkəmə ona görə təxirə düşdü ki, deməli, hakimlərdən səhv eləməsə biri, yəni Nural Əliyev məzuniyyətə gedi. Ona görə də yəni, tərkib olmadığına görə, ona görə məhkəmə prosesi 24 avqusta təxirə salındı. Zəbil bəy, binanın dəyişdirilməsi nə ilə bağlıdır? Ağır Cinayətlər Məhkəməsinin köçürülməsi nə ilə bağlıdır? Gəncə Ağır Cinayətlər Məhkəməsi onsuz da əvvəlcədən, deməli, hansı ki, əvvəllər mövcud olmuş Nizami Rayon Məhkəməsinin tərkibində, nəzdində fəaliyyət göstərirdi. Sonradan isə bildiyiniz kimi artıq Gəncə Şəhər Məhkəməsi yaradıldı. Yəni Nizami Rayon Məhkəməsi və eyni zamanda Kəpəz Rayon Məhkəməsi ləğv edildiyinə görə onlar ümumiyyətlə birləşdirib Gəncə Şəhər Məhkəməsi yaradıldı və ona görə də o iki məhkəmə, yəni Gəncə Şəhər Məhkəməsi adlandırıldı və bir binada yerləşdirildi. Orada da artıq bildiyiniz kimi üç məhkəmənin fəaliyyət göstərməsi üçün deməli orada şərait olmadığına görə artıq Gəncə Ağır Cinayətlər Məhkəməsi əvvəlki Kəpəz Rayon Məhkəməsinin binasına köçürmüşdür. Bunu tamaşaçılar, izləyicilər soruşurdu. Ona görə sizə sual verdim ki, bina niyə köçürülüb? Bu, İlkin Süleymanovun məhkəməsinə adamların az yığılması ilə mi bağlıdır deyə sual verirdilər. O yüzden soruşdum sizdən. Sənədlər tədqiq olunan zaman hakim Dadaş İmanov hər dəfə deyirdi ki, baxış keçirilən zaman lazım olan və ya mühüm əhəmiyyət kəsb edən heç bir fakt və ya subut tapılmayıb, götürülməyib. Bu nə qədər bütün mü evinə baxış keçirilənlərdə o cür yazılıb? Ya belə adamlar var ki, onların evində həmin cinayət məsələsi ilə bağlı axtarış aparlarkən hər hansı bir dəlil subut tapılıb və ya varmı belə? Niyə o adamların evinə baxış keçirilirdi? Onların bu cinayətlə hər hansı bir əlaqəsi ehtimalı var idi mi? Hər bir halda mən bir şey qeyd edeyim ki, o baxışın keçirilməsini mən həmin dönəmdə məqbul hesab eləmirəm. Yəni, gördüyünüz kimi 8-də, 9-da başlayırlar baxış keçirilmə. Hansı ki, bildiyiniz kimi uşaq itmişdi 21 noyabr 2019-cu ildə. Bunlar baxış keçirilər 2020-ci ilin deməli, yanvar ayında. Hansı ki, məqbul olmayan bir dönəmdə artıq meyid aşkar olunandan sonra bu baxış keçirilməyə başlayır. Hansı ki, mən hesab edirəm ki, o əvvəlcədən kənd, bütünlükdə kənd evləri hamısı yoxlanmalı idi. O ki, qaldı mən belə yötəki əşya və predmetin aşkar edilməsi mən evlərdən götürülür. Məsələn, orada səhv eləmirəmsə, birinin evindən göy çadır idi, sonra neft yanacaq, motor yağı, yəni sürkü yağı deyilə bir şey götürmüşdü. Amma sonraki proseslərdə görəcəksiniz ki, onlar da ümumiyyətlə cinayət üçün hər hansı bir əhəmiyyət kəsb eləmir. Yəni orada heç siz fikir verirsiniz İbrahim kişinin evinə də, yəni İlkin Süleymanovun atasının evinə də baxış keçəndə orada heç üçün əhəmiyyət kəsb edən hər hansı bir fakt aşkar olunmur. Yəni sonrakı proseslərdə düzdür başqa məcariyə yönəldilir proseslər. Onda sonra şahid olacaq və o zaman bu indiki məlum olan hallarla onları müqayisəli şəkildə təhlil edib bir nəticəyə gələcək. Bəy, bir də sual verim. Deməli, bu proseslərdən sonra deməli,
Gülnaz ananın yaşadığı evə hücum olub. Yəni Gülnaz ana da təzyiqə məruz qalıb və bu da kadrlarda deməli mağazanın kamerasına da düşüb. Və deməli Toz Rayon Polis şöbəsi söz verir ki, Gülnaz xanımı incidən şəxslər cəzasını alacaqlar. Bəs bu məsələ sonu nə oldu? Yəni həmin şəxslər cəzalanması haqqında bir məsələ. Məsəl fərqlənməsə mən orada advokat deyiləm, yəni vəkil olmamışam. Orada vəkil səfərlənməsə başqa adamdır. Yəni o proseslərdə mənim məlumatım yoxdur. Onu yəni orada vəkil olan şəxsdən soruşsanız daha yaxşı olar. Mən bilmirəm axı. Məhkəmə prosesinin gedişi nəyi göstərir? İlkin sənədlərin araşdırılmasının ilkin mərhələsidir. Yəni bu mərhələdə həqiqətən də hakim elan elədikcə görürük ki, heç bir şey, kənd hətta yanvar ayında belə aparılsa, bir aydan 40 gündən sonra da aparılsa da heç kimin evindən əhəmiyyət kəsb eləyən heç bir şey tapılmayıb. Hətta İlkin Süleymanovun atasının evindən belə əhəmiyyət kəsb eləyən heç nə tapılmayıb. Əhəmiyyət kəsb eləməyən və sübut tapılmırsa, necə deyim sizə, ittiham edilən şəxsin necə onu həbs ediblər? Dəlil sübut yoxdursa. Həmən vaxtı, mən bir söz deyim də sizə, deməli, İlkin Süleymanovcunun evinə, yəni 8-də baxış keçirilən zaman onda əhəmiyyətli bir tapşırıq gəlməmişdi də. Ona görə də əhəmiyyətli bir şey tapılmırdı. Amma sonradan əhəmiyyətli tapşırıq gəldiyinə görə sonra nəyisə tapa bilmədi. Sənədlərdə hər hansı saxtakarlığa yol verilibmi? Sənədlərdə hər hansı saxtakarlığa yol verilib. Bir-iki məsələni, yəni mən onu qabaqlamaq istəmədim, yəni deyirsiz deyim. Yəni dedim ki, 8-də bayaqları baxdınız, protokol tərtib edilib. 8-də 2 Süleymanovun ifadəsi alınıb. Yəni həmin protokolda cinayət üçün əhəmiyyət kəsb edən hər hansı bir hal, yaxud da ki, əşya mı deyim, predmet mi deyim, qan mı deyim, nəsə tük mü deyim, heç nə aşkar olmuyor da, düzdür. İlkin Süleymanov da cinayəti etiraf eləmir. Yaxşı 9-dan 10-dan keçən gecə nə baş verdi? Həmin yiğitlər İlkinin evindən belə götürək ki, əşya oradan qan tapırlar, həyatdan hansı ki, həyata 8-də baxış keçirmişdi və İlkin Süleymanov da əlavə şahid kimi dindirirlər, hansı ki, əlavə şahid dindirilməsi üçün heç bir əsas yoxdur və İlkin Süleymanov deyir ki, mən bu cinayəti eləmişəm. Bu necə olur, nətər olur? Mən özünüz fikirləşin də. Yəni, deməli, əhəmiyyətli məsələlər sonradan üzə çıxmışdı da. Bu işgəncəyə dəlalət eləyir yəqin. Əlbəttə ki, əlbəttə ki, durduğu yerdə adam belə götürək ki, niyə deməlidir ki, mən cinayət törədmişəm? Və eyni zamanda heç onun deməyi də mənim üçün belə götürək ki, lap işgəncə veriblər deyibdir də. Əgər dedikləri işin hallarına uyğun olsaydı, yenə də belə götürək ki, başa düşmək olardı da, hansı ki, bunu hüquqi baxımdan düzgün hesab eləmirik. Amma belə başa düşək də, Nərminin öldürən şəxsin tapılmasına dəlalət edən bəlkə də bir işgəncə olsaydı, biz ona belə götürək ki, müsbət qiymətləndirə bilərdik ki, heç olmasa buna işgəncə verdilər, amma əsas odur ki, uşağın qatili tapıldı. Amma verdiyi ifadədə işin hallarına uyğun deyil, nə baş verirdi, biz bunu özümüz fikirləşində. Deməli, əgər işin hallarına uyğun ifadə verə bilmirsə, deməli, cinayət törətməmişdi. Sadəcə işgəncədən canını qurtarmaq üçün alına gələni danışmışdı. Məsələ bu idi. Peşəkar hüquqşünaslar da ağlına gələn danışılanız dəlil sübut kimi götürərək prezidenti aldadıblar. Və İlkin Süleymanovun bugün qatil kimi təqdim edilməsinin arxasında yəni yuxarı münasibətləri izləyirəm və onlar da sizə deyim ki, hər kəs bu fikirdədir ki, tələm tələsik qatil tapmaq lazım idi, tələm tələsik Nərmin Quliyevanın bütün bunlar üçün hazırlıqlar görüldü. Ortada prezident aldadıldı. Bir məsum qızı nə cəsədi, nə ölüsü, dirisi tapıldı və bir məsum insan həbsə yollandı. Kamil haqlısınız, biz elə düşünürük, çünki faktlar, sübutlar onu göstərir. Özü də bugün şahidi olduz ki, bugün ilkinin ayın 8-də şahid qismində ifadə verib. Bütün nəsil nəcabiyyət, bütün kökü ətraflı şəkildə hamısını bir-bir deyib. Bir cinayətkar bu qədər rahat şəkildə ifadə verə bilməzdi. Bu bir. Ayrıca, siz fikir verirsiniz, Mərmin meyit tapılandan sonra 9-cu günü 25 dənə mən sadaladım, 25 dənə hələ 3-cü cilddə ev yoxlanıb. 25 dənə bir günün içində 25 dənə ev yoxlanıb. İndi hələ onun saatlarına baxacaq. Biz onun saatlarına baxacaq. Eyni saatdadır bu protokol xətirinəm yazılıb. 25 dənə ev yoxlanıbsa, niyə Nərmin itdiyi dövrdə bu evlər yoxlanmırdı? Niyə? Niyə polis rəis tərəfindən bu evlərin yoxlanması təşkil olunmurdu? Əgər doğrudan da ilkin onu saxlamışsa, niyə sağ tapmırdı onu? Nə üçün? Bu qədər buna səhlənkarım xın demək olar, yoxsa cinayətdən xəbəri var idi mi demək olar? Bu qədər səhlənk bir körpə qızın həyatından söhbət gedir.
Bu bir gündə bir 3-4 dənə müstəntiqin orada hakim sadaladı gördünüz. 3-4 dənə müstəntiqin 25 ev yoxlaması bir gündə. Deməli mümkündür. 47 gündə cəmi cümlətəni iş materialından tanış olmuşsunuz. Cəmi cümlətəni orada 8-10 dənə, 12 dənə ev yoxlanılıb. Nərminin nənəsi evinin ətrafı, Nərminin gəlin öz evi və Altayın evi. Başqa mən evlər xatırlamıram, 5-6 evlər var. Bəli, cinayət işində vaxtı məlumat yoxdur. Bir də boş evlər deyirlər. Burada niyə yoxlanmır onda, səbəb nədir? Deməli, burada şübhəli məqamlar çoxdur. Ayrıca bir çox... İstihdam haqqında bu haqda məlumat yoxdur. Bəli, tamamilə haqlısınız. Burada, orada biz özü də gördünüz, meydin müayinəsində də bağlı. Meydin müayinəsində corabın ölçüsünə qədər verilir. Mənə çox maraqlı, corabın ölçüsünə qədər verilirsə, corabın nə qədər yanıb, nə qədər diametri qalıb, nə qədər ölçüsü qalıb, neçə santimetr qalıb verilirsə, meydin ölçüsü niyə verilmir? Bax, bu da bir məsələ, bizi narahat edən məsələlərdən biri də odur ki, hansı ki biz dəfələrlə demişik ki, meydin başqa meyd olmasından bağlı şübhələr var ortada. Hansı ki, hələ Nərminin itdiyi dövrdə Nərminin qan qrupunun 4-cü qrup olduğunu göstərən şəxsiyyət vəsiqəsi var. Amma Nərmin tapılarkən, belə deyək, meyd tapılarkən, Nərmin deyil o sual altlardır, meyd tapılarkən, onun şübhə altına salan 3-4 dənə faktlar var. Niyə tanınma protokolu olmayıbdır? Niyə Şərif məhkəmədə özü də şahid olduz ki, Nərminin valideyni Şərif deyir ki, mən hadisə günü sabahsı 7 günü, proçeydə də var, onun ifadəsində də var. Nərminin qırmızı kutqasından və ayaqqabısından və bir dişinin olmadığından Nərmin olduğunu, yəni konkret demir sifətindən tanımışam. Əlamətlərindən deyir mən Nərmin olduğunu bilmişəm. Belə olduğu halda artıq şübhələr var. Dişi yoxdur, iki dişinə biri yoxdur, biri var. İtəndə iki diş olmayıb, amma Nərminin itəndə iki diş olmayıb, tapılan meydin bir dişi olmayıbdır. Qan qrupu bir farklıdır, ölçülər verilmir. Yəni bu da şübhə var da. Bu artıq biz keçən dəfə bu hüquqşünaslarla bununla bağlı araşdırma da apardıq. Tanınmaz halda olarsa onun hansı proseslərdən keçməlidir? Bu tanınma protokolu hökmən olmalı idi. Bu olmayıbdı. Burada artıq doğrudan çox şübhəli məqamlar ortaya çıxır ki, artıq bunu nə üçün eləmişlər? Digər tərəfdən ilkinin dindirilməsindən bağlı. İlkinin 8-ində özü də şahid oldu. Saat 10-dan 14-ə qədər, yəni 4 saat müddətində dindirilməsi olub. Şahid qismində. Belə olduğu halda nəyə görə İlkin şahid qismində dindirilirsə, ilkinin evinin şəxsən, ilkinin əşyalarının, evin yoxlanmasına bağlı bir problem yoxdur, ev yoxlana bilərdi, hər hansı bir evin yoxlanması normal haldır. Amma şəxsən ilkinin şübhəli qismində əşyalarının götürülməsi, onun alt paltarlarının götürülməsi, paltarların götürülməsi 8-də nə üçün idi axı? Hansı səbəbə görə bu addımlar atılırdı? Acaba cinayətkarı mı axtarırdılar, yoxsa cinayətkarın əvəzinə kimsə cinayət qismində tutmaq mı istəyirlər? Burada səbəb buydu mu? Nəyə görə 8-də ilkinin paltarları evdən götürülürdü? Nə səbəb var idi? Axı, ilkin 8-də şahid qismində həm dindirilir, hələ mən sizə bir faktı deyim sizə. İlkinin materiallarına görəcəksiniz. İlkinin ayın saat 10-dan 14-ə qədər dindirilib. O dövrdə ilkinin telefona baxma saatları da var. Hansı ki, bunlar cinayət materialının içində yazıblar ki, ilkin gün filan nəyəsə baxıb. Necə mümkün ola bilər ilkin 4 saatində dindirilibsə, necə o həmin saatlarda telefona baxa bilər? Bu da saxtalığın bir faktı ortada qoyulub. Digər tərəfdən o tuman köynək məsələsi var. İlkinin əlindən çıxan məsələlərindən bağlı. Yəni orada bilirsiniz ki, ilkinin qardaşım tərəfindən ayın 8-də polis şöbəsində olduğu müddətdə ilkin aparılan paltarın bir də tuman köynək olub, yeni paltar. Onda şahid də gəldi, dedi ki, onu məndən alıb 8 günü. Əsaslandırdı ki, mən 7-ci günü Bakıdan gəldim, 8 gün gəlib məndən qardaş bəhruz aldı, apardı, hətta ölçülərinə baxdı. Ətraflı şəkildə, təfərrüfatlı şəkildə hamısını dedi. Burada isə yazıblar ki, ilkin 2 dənə üstə alt tuman şalvar geyinib. Bax, hər paltara bir-birdir. Nərim kurtka bir dənə, sərüşka bir dənə, mayka bir dənə, nərim filan paltar bir dənə, amma tuman şalvarı 2 dənədir. Bu artıq bu da buradan fakt sübut kimi görsənir ki, burada bilirsiniz, ola bilər, amma bu mümkün deyil. İlkin evdən şəp-şəpi ilə özdə şahid oldunuz orada. İlkin hadisə yerinə deyir, şəp ilə çıxıb. Şəp ilə çıxan adam 2 dənə tuman köynəyi niyə giyiniz? Tuman şalvarı niyə giyinməlidir kəyində? Evdən çıxıb da onda. Ümumiyyətlə cinayət törədən adam şəp ilə çıxarmı çölə? Yox. Bu da bir məsələdir. Sonra digər tərəfdən bax, mənə çox maraqlıdır. 8-də indi ona çatmadıq. 9-da gələcək. 8-də ilkinin, belə deyim, bizim evimiz yoxlanırdısa, yoxlanıbdır. Ev kimi yoxlanmağına şübhə, yenə deyirəm, biz etiraz eləməmişik. Heç vaxtda həmişə də valideynlərimiz tərəfindən, yaxın qohumlar tərəfindən evin yoxlanmasından bağlı daimdə şərait yaradı və kömək də olunubdur. 8-də heç nə tapılmadığı halda, eyni hal şahidlərindən 9-da nə üçün ev yoxlayır təzədən? Səbəb nədir? 9-da yenə də üzr istəyirəm, hələ protokol olaraq 9-u salıblar. Özü də eyni hal şahidləri. İndi sağ olsun, onu gələn dəfə məhkəmədə o da üzə çıxacaq. Heç bir əsas olmadan sən
nə məqsədin nədir? Sən cinayətkar axtarırsan, yoxladın evi, birincisi evi yoxladın, yaxşı ilkini niyə yoxlayırdın əsassız? Yaxşı 9-unda, 8-də heç bir şey tapılmadı. 9-unda niyə yoxlayırsan? Səbəb nə? Niyə əsas nəyə əsasən? Bir dənə əsas göstərin də, göstərin ki, falan əsasa görə ilkin evi 9-undan sonra deyək qan tapılıbdı. Süni qan tapılıb. O Anastasiya Zakir Qarlovun yazdığı məktubdan görsənir ki, 9-unda rəsmiləşdirilər onu. Zakir Qarlovun yazdığı məktubdan görsənir ki, bu bir saxtalıqdır. O görsənir oradan. Amma yenə deyək 9-undan sonra olsaydı, yenə də biraz inandırıcı olardı sənədlər üzərində. Sən 9-una qədər bunu Nə üçün adını, hansı adını, niyə atarsan bu adımları, məqsədin nə olubdur bir qrup olaraq, sinta qrup olaraq. Sonra digər tərəfdən burada hal şahidlərlə bağlı orada mən sizə bəzi məsələlər deyim. Dediyim kimi 25 evin yoxlanması mən özüm təəccüb elədim. Üçüncü cilt bizdə yox idi. Mənə çox maraqlı gəldi. 25 ev bir günün içində yoxlanması. Doğrudan da bu, artıq bu onu göstərir ki, lazım olsa istintaqın gücü də var, lazım olsa hər istiqamətdə bunun polisində gücü var. Amma niyə 47 gün müddətində Nərmin Mən sizlə razılaşıram deyək ki. Deyirsiniz ilkin saxlamışdı. Niyə sağ tapmadın onda? Səbəb nədir? Çünki sən bilirdin ki, Nərmin taliyi necədir. Ona görə sən yoxlamamısan. Belə düşünürük biz. Bəli, bəli, tamamilə haqlıdır. Digər tərəfdən orada bəzi məsələlər var. Mən indən çox toxunmaq istəmirəm ciltlərlə bağlı. Orada demək üzr istəyirəm. Nərminin itmə vaxtı Necə hansı saatlarla bağlı ikisi nəfər Nərminin öz bacısı da Şəbnəm də deyirdi ki, mən saat 17 radələrində Leybə nənəmgildən çıxıb gələrsən, sarı taksi məsələsi, hansısa sarı taksinin bilirsiniz məsələsi sual altdadır, hələ sarı taksini heç kim görməyib. Amma təsdiq edir ki, 17.00-da mən çıxıb nənəmgildən gəlmişəm. Atası da deyir ki, bir saat sonra göndərmişəm. Bu da təsdiq edir ki, doğrudan Nərmin 16.00 radələrində zatən əmsi ilə olub. Bu da bir məsələnin bir tərəfidir. Burada sonra bir fakta var ki, Nərminin sinif rəhbəri var. Birinci cilddə, o ikinci cildin əvvəlində elan olmuşdu. Yusuf Ova Rəna müəllimə elan edir ki, Nərmin dərslərində o qədər də yaxşı deyildi. Onda belə bir sual çıxır ortaya. Nərmin dərslərində yaxşı deyildisə, istintaq qrupunun belə deyim, ilkinin Nərmini evə aparmasında kitabla idisə, Nərmin kitaba marağı yoxdur axı. Nərmin dərslərində yaxşı deyildi. Heç olmasa onu başqa şeylə desələr idi ki, Nərmin bir şirniyyat verdi, nəsə bir Allah tapardı, bunu ağla batan idi. Amma kitabla bağlı bir inandırıcı deyil, artıq Nərmin dərslərində zaten yaxşı deyil. Müəllim özü deyir ki, bunun bir çox müəllimləri var ki, Nərmin dərslərində yaxşı oxumurdu. Bu da bir bilirsiniz bu cinayət ki, başdan ayağa görsənir ki, bu saxtalıq bu cinayət içində başdan ayağadır. Bəli. Məsələsinin ortaya çıxmaması. Bəli, tamamilə haqlısınız. Burada bir çox faktlar var ki, mən sizə bir başqa da fakt deyim sizə. Bir sual verim. Buyurun. Qırmızı kurtka şəkillərdən də görünür, yanmayıb. Bu necə yanğın ola bilər ki, ümumiyyətlə kurtkanın Baxın, hal şahidlərindən bizə onu da deyiblər qohumlarımıza ki, kənddə. Bizə çox maraqlıdır ki, biz daim deyirdik ki, Nərmin necə arxası qabağa qədər yana bilər. Çünki şəkillərdən onun elan olmasından bağlı biz çox istəyərdik ki, onu tabloda görsənsin. Bunun üçün biz təklif elədik ki, proyektor gətirək divarda görsənsin və ətraflı şəkildə elə Nərminin öz valideyni atasa desin ki, hansı ki deyirdi ki, burdan yuxarı yanmayıb, onun sifəti görsənsin orada. Ondan bağlı indi razılığı alsın olsa. Əslində bunu düşünən məhkəmənin özü eləməlidir. Məhkəmədə imkanlar olmalıdır ki, bundan bağlı indi təzə köçürüblər. Yəqin ki, gələn məhkəmələrdə inşallah ki, o təşkil olunar. Orada görünməlidir. Bir də bir fakt deyim, adi Nərminin anası da deyir ki, Nərminin bədənində 3 dənə əlaməti olub. Ət xalı olubdur, qaşın üstə nöqtəsində olubdur, kürəyində ət xalı olubdur, sinəsinin üstə xal olubdur. Əgər mən indi burdan Şərifə deyirəm. Şərif, sən həqiqətən də ümumiyyətlə sənin verdiyin ifadələri ziddiyyətlər var. Sən deyirsən ki, mən məhkəmədə deyirsən ki, mən onun paltarından tanımışam, morqda baxmamışam. Amma bunun ifadəsində görəcəksiniz. Var ki, orada o tanınmasında iştirak eləyibdir morqda. Amma məhkəmədə özü də şahid olmuşsun deyir ki, mən onu görməmişəm. Ancaq hadisə yerinə baxmışam, paltarından onun olduğunu görmüşəm. Əgər bunun bədəndəki əlamətləri kim baxdı? Axı anası deyir, bunun 3 dənə əlamətləri var bədənində, Nərmin olduğunu təsdiq edir. O da əlamətlərlə bağlı iştinayət materialının içində heç nə yoxdur. Burada çox ciddi fəsadlar var. Bəzi məsələlər var, inan Allah, mən deyim, toxunmaq istəmirəm. Çünki bununla bağlı toxunsam, gələn dəfə məhkəmədə bununla bağlı daha bəzi nöqsanlar, məsələlər var ki, birini desəm, o digərini demək istəmirəm. Bununla bağlı çox ciddi məsələlər var. Amma dediyim kimi, İlkinin elə burdan da görsənir ki, ilkinin ayın 8-də niyə məhz ilkinin şəxsi əşyaları və ilkinin ələ yoxlanır? Səbəb nədir? Səbəb nədir? Gedirik. Əslində indi inzibatçıdır. Bu da bundan bir şey. İnzibatçıdır. Onunla bağlı xahiş edirəm. Bir problem yaratmayaq. Bir problem yaratmayaq. Biz dəfələrlə Lütfən bizim işimizi pozmayın. Gələn dəfə çöldə eləyərik. Gələn dəfə çöldə eləyərik.
Bunu yani bu gördüğünüz kimi indi fəsadlar o qədərdir ki, o qədər fəsadlar var ki. Bu da elə bir fəsaddan mane olmağa çalışırlar. Adı çəkilən şəxslər vardı bugün 1-ci, 2-ci, 3-cü cilddə. Hansıların evlərinə baxış keçirilib. O şəxslərlə Quliyevlər ailəsinin hər hansı bir problemi mi var idi, axtarış aparırdılar və ya qonşuları idilər və ya onlar ehtimal edirdilər ki, bu şəxslərin bu cinayətdə əli var. Düşünmürəm. Əslində biz onunla bağlı araşdırma aparacağıq. Mənim bildiyimə görə, xatırladığıma görə. Əslində onun ayın 10-undan sonra bir çoxların evləri yoxlanılıb. Özü də şahidi olduz ki, ilkinin paltarı ayın 8-də yox götürülməsi ilə bağlı paltar götürülübdü. Hansı ki o 2 dənə alt paltar, tuman şalvar dedim. O şalvarın bizə verilən müstəntiqlər tərəfindən, prokurorda bizə verilən sənəddə 10 saatı yoxdur. Elektron variant verilib bizə, amma prokurorluğa göndərilən çap formasının sənəddə 10 saatı qeyd olunub. Axşam saat 23 neçədə. Baxın, bəli, burada nə oyunlar gedir? Burada saat qeyd olunmayıb və ona görə deyirik ki, bizim dəfələrlə dediyimiz materiallar onun əldə olub. Biz dəfələrlə şahid olmuşuq, bizim vəkillərə deyilib ki, siz çıxış edirsiniz, biz səhvlərimizi düzəldirik. Dəfələrlə bu söhbətləri biz eşitmişdik. Hələ bu boyda biz nöqsanları aça-aça düzəlib də yenə də işin içində o qədər saxtakarlıq var ki, görürsüz, özü də şahid olursunuz. O qədər saxtakarlıq var ki, yenə deyirəm, burada 3-4 dənə məsələyə toxunuram. Bu məhkəmədə məni belə deyim, 2 dənə 3 dənə ciddi fakta toxunuram. Niyə? 9-cu günü 25 ev yoxlamaq imkanı olan imkanı var idisə, niyə 47 gün müddətində heç 25 dənə ev, 47 gün müddətinə qədər 25 dənə ev yoxlanmadı? Digər tərəfdən nəyə görə ilkinin evinin ilkinə aid olan əşyalar ayın 8-də yoxlamaya aparırsınız? Səbəb nədir? Hansı bir dənə detal göstərin ki, bu səbəbə görə ilkin şübhəli şəxsin. Amma ilkin zaten ilkinin ev yoxlanma vaxtı ilkin ifadə verir şahid qismində və ifadəsində də heç bir sual da verir. Fikir verirsiniz, suallar da elə ciddi suallar vermir. Əgər ilkin şübhəli idisə, niyə özür istəyirəm, ilkin şübhəli isə niyə ilkin dindirilən vaxtda şübhəli suallarına verilmirdi? Maraqlı sualdır. İlkin şübhəli isə, ilkin əşyalar götürəcək qədər şübhəli idisə, niyə ilkin ayın 8-də dindiriləndə, saat 10-da ona o şübhəli suallar verilmir? Deməli, burada hamısı... Bilirsiniz də, bu bir oyun qurulub orada. 4 gün müddətində qurulan oyun nəticəsidir bu. Bu artıq ilkini ifadə verir ki, mənim yuxarıki evimiz var, planlaşdırır yuxarıki evdə nəsə bir şey eləsinlər. Bu hansı oyun idi, bunların hamısı oyun qurulub. Bir də şahiddən niyə bu qədər ailə tərkibi, qohumları, hətta xalası, dayısı, əmisi haqqında bu qədər geniş suallar verilirdi məhz qohumları? Bax, sizə bir dənə fakt deyəcəm orada. Müstəntiq orada daim olaraq bütün insanlara sual verir ki, Şərif ilə ailəsində münaqişəsi varmı? Belə bir sual, özü də şahidi olduz bugün də. Çox maraqlı halı deyim sizə, Şərifin öz qaynənəsi, nənəsi, Minayə xanım ifadəsində göstərir ki, Şərif işlədiyi yerdə Aynurə xanım üzərinə bıçaqla gəlib orada, hətta qorxu gəlib. Mən sual verirəm müstəntiqə. Bu problemlər, bu maraqlı idisə sənə, bütün insanlara sual verirsən ki, bütün insanlara, Şəriflə münaqişə varmı? Sən bunu axtarırsan. Amma burada qaynənəsi deyir və onu İbrahim də təsdiqləyib, bəli, belə bir hal baş verib, bıçaqla gəlib, Aynurə xanımı hədə qorxu gəlib, o da anası Minayəni çağırıb və polis şöbəsinə şikayət ediblər. 3 gün sonra polis şöbəsinə gedib onu bağışlanma mərcəsi yazıb, belə bir halla rastlaşıb. Onda belə bir sual çıxır. Heç olmasa nəzakət xətrinə bir Şərifdən soruş bu cavabı nə edirsən də? Niyə bu davranışı eləmisən? Niyə Aynurəni bıçaqla hədə qorxu gəlmisən? Axı sən özün bütün ifadələri rəsmiyyət xətrinə yazırsan ki, bundan bağlı axtarır. Siz kimi? Onu bir məhkəmədə? Qarşısında çəkiliş eləmişik, heç kəs dinləmir. Çox xahiş edirəm bununla bağlı. Çox. Çıxır. Əslində bax, bu sualı doğrudan da biz özümüz də düşünək də bununla bağlı. Çox maraqlıdır ki, bir qınamayaq, indi burada inzibatçıdırlar, inzibatçıya tapşıqlar verilir də bununla bağlı. Onlara orada da eləyə bilməri yaxı çəkiliş, orada yer yoxdur çəkilişə. Bu birinci dəfə deyil ki, biz çəkiliş eləyirik. Yox, gəlin, biz bununla bağlı problem yaratmayaq da biz də çünki. Bu nə hörmətsizlik deyirsiniz? Niyə o biri məhkəmədə belə problem yox idi o? Bir də artıq məsələlərə bağlı. Biz bir söz, bax, məsələn, bu sual özü, mən sizə deyim, çox maraqlıdır ki, müstəntiqin davamiyyətli olaraq bütün qohumlarına, bütün kənd sakinlərinə, hətta ilkin ifadəsində də var ki, göstərir ki, orada Şərifin ailəsində münaqişə varmı? Bunu maraqlanırsan da sən. Amma Şərifin nənəsi, qaynənəsi deyir ki, belə münaqişə olub. Niyə araşdırmırsan? Axı, hadisədən, nərmi itməmişdən təxminən Şərifin qaynənəsi verdiyi ifadə səhvləməsi yanvar ayının axırında verib bu ifadəni deyir təxminən 3 ay bundan qabaq. Yəni, nərmi itməmişdən bir ay qabaq olub bu problem. Nəyə görə bunu araşdırmırsan? Nəyə görə nəzakət xatına bir dənə sual vermirsən ki, ay Şərif, sən niyə Aynurənin üzərinə bıçaqla getmirsən? Niyə? Axı sən... Səbəb nə idi? Bax, biz də onu bilmirik.
Biz de onu bilmirik. Ondan bağlı hiç araştırma da aparmayıp. Cemaati de bilmirik. Bilirsiniz. Bağlı olup bu. Zaten bilirsiniz. Bunu ilkin demiş olsa, bunu biz demiş olsa, bizim qohumlar demiş olsa, burada diğerler qohumdur. Ama bunun faktiki olarak Şərifin öz qayınəsi deyir. Və müstəntiq bunu ifadəsini götürür və bunu görür. Niyə ifadəsini bunu ciddiyyətlə araşdırmır ki, səbəb nədir? Və onda belə bir sual çıxır ortaya. Belə bu var idisə, onda bu suallar nəyə lazımdır ki, Şərif cinayətinə ciddiyyət var mı? Bu suallar nəyə lazımdır? Belə çıxır ki, bu cinayət işi doğrudan da başdan düşünün bu fakt onu göstərir də. Bu onu göstərir. Bəli, bunu göstərir. Yəni necə ola bilər ki? Ondan sonra baş verdi ki, mənim eşitdiyimə görə bir sıra bu cür cinayətlər baş verib bu rayonun ərazisində. Harda ki, bu rayonun polis rəisi hansı rayonlarda çalışıb bu cür cinayət hadisələri olur. Rəylərdə mən də şahid olmuşum onu bir çox rəylərdə. Bəli, çox yazırlar, yəni bəli, adamlar bəli. Yazır və heç birinin üstü açılmayıb. Bu cinayətin dırnaq arası açılmasının səbəbi isə həm sosial şəbəkələrdə, həm telekanallarda daha çox ictimailəşdirilməsi və ictimailəşdirilməsinə əlavə cənab prezidentin bu məsələyə qarışması olub ki, 3 gün müddətində cinayət açılsın. Bəli. 3 gün müddəti deyildi də, təbii ki, bunlar ssenari qruplar. Prezidentə xəyanət ediblər, prezidenti aldadıblar. Sözün həqiqi mənasında elə olubdur. Bu bir məsələ burasındadır ki, yəni prezidentin bir sadə vətəndaşla bağlı məlumatı olsa ki, dəqiqliyi ilə ki, bununla bağlı doğrudan da bu şərbəhtandır. Mən əminəm ki, dərhal bizim elə çıxışlarımız da ona yönəlikdir. Dərhal bu məsələ yenidən araşdırmasının təşkil olacağına inanıram və biz də bunun üçün çalışırıq. Çünki bu gün də prezidentin ətrafında bəzi şəxslər var ki, istəmirlər bu cinayət üstə doğru-düzgün açılsın. Çünki məsuliyyət daşıyırlar. Ən azından verdiyi məlumatlara görə məsuliyyət daşıyırlar. Və bugün mən elə yeri gəlmişkən səslənirəm prezidentin ətrafında sadiq, dürüst insanlara. Bu vəziyyəti siz şahid olursunuz, görürsünüz. Bu dövlət naminə, bu xalq naminə, bu özü də görürsünüz Azərbaycan Respublikasının bütün hamısı bilir ki, bu cinayət saxtadır. Respublika bilir ki, bu cinayət saxtadır. Belə olduğu halda nəyə görə bu cinayətin üstünü bağlamağa çalışan insanlar günahlandırmamalıdır? Nəyə görə? Hadi bəy, Tovuz rayon polis rəisinin, həmçinin Tovuz rayon prokurorunun, eləcə də ilk dəfə İlkin Süleymanovu məhkəmə qarşısına çıxardan və İlkin Süleymanovun dəfələrlə günahsızam deməsinə əhəmiyyət vermədən ona 4 aylıq həbs qəti imkan tədbiri seçən hakimin işdən azad edilməsinin prezidentin bu xəyanətdən xəbər tutması ilə bağlı ola bilərmi? Mən düşünürəm, olsaydı dərhal bu ilkin azadlığa buraxılardı. Mən düşünürəm, o qədər deyil. Ola bilsin ki, bilirsiniz, ətrafında olan insanlar bəzi məlumatları bugün də... Məhkəmə edilmək olmur axı, məhkəmə qərarı sonra verəcək. Yox, əslində bilirsiniz, mən düşünürəm ki, prokurorluq bu məsələni, bəli, prezidentlə bağlı düz deyirsiniz, o dərhal məhkəmə, o, belə deyim də, o ancaq bu məhkəməyə müdaxilə yeganə bir dənə prokurorluq ola bilər ki, ittiham geri çəksin. Və biz ona görə deyirik ki, mən əminəm ki, prezident enində sonunda bu məsələni əslini öyrənəcək, ona çatdıracaqlar və ona inanıram. Çünki ola bilməz ki, burada respublikamızın bu boyda vətəndaşları, bütün insanlar bu cinayətin saxta olduğunu bilsinlər, bir gün dövlət başına bu çatmasın, bu mümkün deyil. Ayrıca bu məsələ bildiyiniz kimi artıq bu insanın içində bir doğrudan insan özü də bu məsələdə qovrulur. Əmin, ya gec bu prezident çatacaq. Amma mən inanıram, mən belə düşünürük ki, bu məsələdə bizim şübhə yerimiz nədən narahatıyıq? Mən düşünürəm ki, prokurorluq vəkili tam geri çəkməlidir ki, görür ki, bu cinayət içində heç bir şübhə... Mən istəyim qədər, prezident bu işi şəxsən izləyir. Çox gözəl, çox gözəl, çox gözəl. Həm bu haqda yazılanları, çəkilənləri hər birini şəxsən izləyir. Çox gözəl. Və güman eləyirəm, ümid eləyirəm ki, bu bir sevindirici hal oldu bizim üçün. Bu bir sevindirici haldır, bəli. Bir məsum insanın ölüb ölmədiyi ortaya çıxar uşağın və bir məsum insanın saxta yolla həbsxanaya atılmasının qarşısı alınmaq. Necə ki? Bizim də gümanımız prezidentimizədir ki, inşallah prezidentimiz öz töhfəsini verər bu işə. Necə ki? Mərhum prezidentimiz Heydər Əliyev demişdi ki, burada iki dənə böyük bir sarsıcı məsələ var. Əsl cinayətkar azadlıqda qalır. Burada bir məsələ var, belə bir sarsı hal var, günahsız bir insan həbs olunur. Bu dövləti sarsılan məsələlərdir. Bu həm də insanları sarsılır. Dövlət dediyimiz, yəni insanlar burada artıq sarsılır. Ümid edirəm, bu hal baş verməyəcək. Ümid edirəm ki, doğrudan da məsələnin əsli üzə çıxacaq, inşallah. Hazırda məhkəmənin gedişindən razısınız? Məhkəmə ilə bağlı biz öz görürsünüz, məhkəmənin gedişindən iradlarımız da yoxdur. Mən şəxsən öz qıraqdan müşahidə edirəm, yəni onunla bağlı bir irad da yoxdur. Düşünürəm, bir dənə yeganə istəyərdik ki, biz, mən şəxsən özüm istəyərim, vəkillərimizlə bundan müzakirə etmişik. O sənədlər, şəkillər, fotoşəkillər ekranda görsənsə monitor şəkillər. Bu çox yaxşı olardı. Bu olsaydı, bəli, bu çox daha ciddi saxtalıqlar üzə çıxardı. Orada insan elə hamı görərdi ki, orada ciddi saxtalıq var. Elə dediyim kimi, meydin hadisə yerindəki o tanınmaz halı... Hissədə o baş tutar.
O proses ikinci cilddə var idi, keçdi. İndi onu yenidən də vəkillərimiz vasitəsilə yenə vəsait verərik. Onun ən azından ya texniki vəsaitin təşkil olunmasından bağlı köməkli göstərək ya indi bundan bağlı çalışarak ki, bu məsələ olsa çox yaxşı olar. Çünki dediyim kimi biz istəyirik ki, bu məsələ şəffaf olsun. Bir cinayətkarın belə deyim, ilkin cinayətkar olmuş olsaydı, belə deyək də, ilkin cinayətkar olmuş olsaydı, onun bu qədər də açıq şəkildə hər şeyin açıq şəkildə olmasını biz istəməzdik. Özü də bilirsiniz, bu mümkün deyildi. Biz hər şeyin açıqlanmaq, hər şey açıq şəkildə olmağını istəyirik. İstəyirik ki, hər şey açıq şəkildə göstərilsin. İnsanların təfəkkürü var, düşüncəsi var, yalnız öz gözlərinlə görsün. Bunun üçün də bəzi texniki imkanlar yoxdur. İnşallah, inanıram ki, o gələn məhkəmələrdə inşallah olacaq. O çox da sərt bir şeydir ona. Əlbəttə ki, düşünürəm ki, inşallah bu olar inşallah. Hörmətli izləyicilər, siz hazırda 2 Süleymanovun məhkəmə prosesində nələrin baş verdiyini izlədiniz. Və sizdən xahiş edirik ki, yayımı bəyənib paylaşasınız ki, daha çox insan məhkəmədə baş verən belə deyək, hadisələri görə bilsinlər. Bəyənib paylaşmağı unutmayın. Bizi həm Facebook, həm də kanal 13-ün YouTube portalından izləyə bilərsiniz. Sizinlə mən idim Gəncədən Teymur Kərimov.